Hər vaxtınız xeyirli olsun, hörmətli kanal izləyiciləri. Xırdalanda 3 otaqlı, tam təmirli belə bir həyət evi satışdadır. Ev göründüyü kimi, bax bu evin üst görünüşü, kombi aparatı var, zirzəmisi var, qazlı su işığı daimidir. Sayğacların hər biri qoyulubdur, su sayğacı da həyətində. Həyətinə trap xətti qoyulubdur. Bax belə bir həyəti qalıb. Ev qeyd etdiyim ki, tam təmirli vəziyyətdədir və əvvəli yaşayış olmuş bir evdir, şəxsi evdir. Sahibi tərəfindən satılır. Evin içində də göründüyü kimi internet xətti də var. Dəhlizdən sağ tərəfdə belə bir zal otağı yerləşir. Tam göründüyü kimi təmirli vəziyyətdədir. Döşəməsi taxtadır. Kombi radiatorlar da qoyulubdur. Pəncərəsi görüntüsü həyətinə baxır. Bura zal otağı idi və iki yataq otaqları. Bura isə belə bir yataq otağı. Bura isə ikinci bir yataq otağı. Ev göründüyü vəziyyətdə də bu qaydada da satılır. Yəni bu evin içində bax bu əşyalar qaymaq şərti ilə satılır. Bura isə mətbəxi. Belə bir mətbəxi. Evin də torpağında sənədləri var, çıxarış mülkiyyətdir, fərdi. Yəni evdə notarial qaydada alqı-satqıya gediləcəkdir. Bura isə sonuncu göstərəcəyim yer isə hamam otağıdır ki, metla kafelli. Evin başlanğıc qiyməti 74 min manat deyilir. Real alıcıya endirim olacaqdır. Bu ev haqqında və digər başqa evlər haqqında əlavə məlumat almaq istəyənlər aşağıda və ekranda göstərilən nömrə ilə əlaqə saxlayıb daha ətraflı məlumat əldə edə bilərlər.